Allah əməlləri yaradırsa, niyə bizi sorğu-suala çəkir? Allah Subhanahu taala buyurur ki: "Vallahu xalaqakum və ma ta'malun." Allah sizi və əməllərinizi xəlq edəndir. Və bu ayə dəlildir ki, əməlləri də Allah Taala xəlq edir. Lakin xəlq etməyi məcburiyyət kimi başa düşməyin. Çünki Allah Subhanahu taala bizə seçim verib. Seçim verib. Əlbəttə, əgər məcbur olsaydıq, necə bəzi firqələr eləyir, əşarilər, maturidlər və sair azmış tayfalar ki, insan məcburdur qədər mövzusunda. Onlar əlbəttə onda qiyamət günü sənin haqqın var idi. Demək ki, ya Rabbi, sən məni məcbur elədin. Lakin elə deyil. Onda ziddiyyət olardı axı. Deməli, qiyamət varsa, deməli, sən məcbur deyilsən. Sənə seçim verib. Peyğəmbərlərin gəlməyi göstərir ki, sənə məcbur deyilsən. Məcbur olsaydı peyğəmbərlər gəlməzdi. Özü də 124 min. Məcbur olsaydı kitablar da gəlməzdi. Ona görə düzgün başa düşün qədəri. Qədər o demək deyil, insan məcburdur. Qədər Allah Taala bəli bilir, xəlq eləyir, bilib hətta. Onun istəyi nə olur? O yazıb. Lakin seçim verib sənə. Seçim verib. Seçim verib. Sadəcə sən necə yönəlmirsən özün istədiyin kimi Allah Taala sənə açıb o yolu. Vəssalam. Aydındır?